hər kəsə salam. Bugünkü videomuzda biz artıq əşyalar dövləti haqqında danışacağıq. Bilirik ki, əşyalar dövləti 1736-1747-ci illərdə mövcud oldu. Necə yarandı? Əlbəttə ki, Nadir Xanın fəaliyyəti nəticəsində. Nadirin bir şah dövrü var. Bunu həmişə fikir verin. E, Testlərdə soruşa bilər. Nadir Xan dövrünə aiddir. Hə, Nadir Xan dövrünə aidd desə, 1736-cı il Muğan qurultayına qədər olan dövrdən söhbət gedir. Amma şah dövrü desə isə 1736-47-ci illərdən söhbət gedir. Nadir Xan dövründə çox işlər gördü. Azərbaycan ərazilərini həm Osmanlıdan, həm ruslardan, həm də əfqanlardan təmizləmiş oldu. Daha sonra da bildirdi ki, mən artıq, yəni şah seçilə bilərəm və özünü Muğan qurultayında o deməli şah elan edəcək. 1336-cı ildə. Muğan qurultayında ə, deməli nəticəsində də Səfəvi dövləti çuqut etdi, Əfşarlar dövləti yarandı. Ümumiyyətlə bu Əfşarlar adına biz hər dəfə rast gəlmişdik. Yadınıza salaq, salaq belə deyək. Deməli Əfşarlar ümumiyyətlə Şah Abbasın vaxtında Xurasan ərazisinə köçürülmüş və buraları qorumaq üçün köçürülmüş bir tayfalar idi. Nadir də həmin tayfadan idi, Əfşarlardan. Daha sonra Əfşarları biz Xanlıqlar dövründə də görəcəyik, amma indi biz keçəcəyimiz Əfşarlar dövləti haqqında, yəni bu qeyd oluna bilər. Daha sonra Nadir hakimiyyətə gəldikdən sonra nə edir? Nadir amma, də onu hakimiyyətə qəbul etmək istəməyənlər var idi. Kim idi bunlar? 32-lər idi, Qarabağda 32-lər, Cavanşir, Kəbili tayfaları idi. Gəncədə siz yad oğlu tayfaları idi. Bunlar Nadirə qarşı çıxdılar. Nadir də qullarına dedi ki, ə, "Siz mən istəmirsizsə, onda ailəcə bir yerdə Xorasana göndərdi bunları Xorasana sürgünə. Xorasana sürgün etdirdikdən sonra isə deməli Qazaq və Borçalı ərazilərini isə verdi ki mən əlbəttə ki Gürcü çarına. Onda bu ərazilərdə biz itirmiş olduq. Qarabağ məliklikləri də ə, Qarabağ bəylərbəylə təbə olan mäklər onların təbili ilə çıxarıldı özünün təbiinə, şahın təbiinə keçirildi. Və Nadirin dövləti paytaxt Hansı şəhər oldu? Əlbəttə ki, Məşəd şəhəri, baxın burada qeyd olunur. Həm də yadınızda saxlayın ki, Nadirin dövründə ümumiyyətlə Azərbaycan ərazisi ən geniş ərazilərə sahib oldu. Çünki Nadir Türqustan, Buxara, Xiva və Hindistan kimi əraziləri özünə tabe edə bilmişdi. Daha sonra ləğv edildi nələr? Nələri ləğv elədi Nadir? Nadir dedi ki, sədr-əzəm vəzifəsidir, baş vəzir vəzifəsidir. Mən bunları ləğv edirəm. Daha sonra o bəylərbəyliklər var idi ki, Səfəvilər dövründən qalma 4 bəylərbəylik Bunları da ləğv elədi, vahid bir Azərbaycan bəylər bəyli yaratdı. Bu siyasətinə görə də biz onu Şah 1-ci Abbasa oxşada bilərik. Deməli Azərbaycan bəylər bəyli yaratdı. Dedi ki, paytaxtım, dövlətin paytaxtı Məşəddi, amma ki bu bəylər bəylərin əsası, yəni ki, mərkəzi haradır? Şiraz, Təbriz və bir də ki, Məşəd şəhəri olmuşdu. Daha sonra isə həmin o deməli, dedi axı Xorasana göndərdi Nadir o buna qarşı çıxanları həmin o tayfalar yəni Xorasan da e, e, hakimiyyətə gətirdi oğlu Rızaqulunu. Daha sonra görəcəyik Nadirin inzibati islahat sistemi, yəni bunlar artıq biz qeyd etdik. Yəni hərbi islahat. Hərbi islahatı nədən ibarət idi? Nadir bir səf iş gördü ki, ümumiyyətlə ordunun rəyyəti, yəni kəhlini necə zəlb elirdi. Bu da kəhlinin təsarəfatına mənfi təsir edirdi. Artilleriyadan istifadə edirdi. Amma Nadir həmçinin nə eləmək istəyirdi? Nadir istəyirdi ki, güclü bir donanma yaratsın. Deməli, harda yaratsın? Bunu İran Körfəzində və Xəzər dənizlərində. Və bunun çünündə o Rusiya ilə İngiltərə İtaliya ilə və bir də Hollandiyayla əlaqə saxlamağa başladı ki, amma onun bu planı baş tutmayacaq çünki Osmanlı ilə müharibələr aparacaq. Osmanlı ilə müharibəsi 1743-46-cı illərdə təsadüf edəcək və bu da deməli onun hərbi islahatı həyata keçirməsinə imkan verməyəcək. Məsələn, o istəyirdi ki, gəncilik inşaf etdirilsin, top istehsalı edən zavodlar açdırsın amma alınmayacaq və onun dövründə artilleriya, yəni zəngburəklərdən istifadə də genişlənmiş olacaq. Bunların hərbi islahatı. Bu da Nadirin daxili siyasətidir. Daxili siyasəti nədən ibarətdir? Dedi ki, ruhani lərdir, maldarlardır, iri feodallardır. Bunlar torpaqlarını müsadirə elədi. Yəni o dövlətin nəzarətinə keçdi həmin torpaqlar. Və torpaqlarını müsadirə elədi. Ümumiyyətlə iri feodaların nüfuzunu sarsıtdı. Çünki Əhsəd adət düzgün siyasət yeridirdi. İri feodaların gücü nə qədər artsaydı, nə olacaqdı? Əlbəttə ki, ə, deməli onlar ə, güzənəcəkdi. O zaman şah hakimiyyəti zəifləmiş olacaqdı. Yəni buna görə də yəni o siyasətə həyata keçirdi. Daha sonra ümumiyyətlə vilayətlərin mədaxil-məxaric və məsələlərinə qarşısını almağa başladı. Ümumiyyətlə əyalət ə, deməli hakimlər idi, məmurlar idi. Bunlara artıq ə, belə deyək, vəzifəsinin maaşları bəxşiş şəklində yox, pul şəklində verməyə başladı və ondan sonra da Nadir deməli bu dövrdə bir də Şiə-Sünni məsələsinə son qoymaq istəyirdi. Yəni əslində Nadir bildirmişdi ki, yəni mən bu qədər ərazilər Türkiyəstanda, Xurasanda, Hindistan tutmuşam, Osmanlı ilə əlaqə saxlamağa çalışdı, Şiə-Sünni məsələsini də ləğv etməyə çalışırdı amma Osmanlı ilə müharibələr buna imkan vermirdi. Daha sonra isə artıq Nadirə qarşı biz görəcəyik ki, bir sıra narazılıqlar oldu. Nadirin həm şah dövründə, həm də xan dövründə narazılıq oldu. Xan dövründə 1734-də Astarada isyan baş vermişdi. Daha sonra isə Carbalakənddə isyan baş vermişdi və bu dövrdə Nadir 1737-ci ildə Nadir Mərkəzi Asiyaya, bayaqdan gətirdiyimiz Mərkəzi Asiya və Hindistana yürüüş eləmişdi və o dövrdə də yəni Azərbaycanda yox idi o və ona qarşı da deməli onun ağır vergi siyasətinə qarşı narazılıqlar atmağa başladı və buna səbəb nəticəsində də nə oldu? Üsyan 1738-ci ildə üsyan baş qaldırdı. Harda? Qarabağ çən ərazisində. Bu üsyan zamanı dağstanlılar da carlara köməyə gəldi və Nadir axırda bu üsyan deməli İbrahim xan döyüşdə məğlub oldu. Daha sonra üsyan 1741-ci ildə Nadir yürüdən qayıtdıqdan sonra yatırılmış uldu. Həm də Nadirin əslində bu Xan dövrünə aidd idi. Amma Nadirin belə də şəkillərdə indi bu slaytlardan sonra sonlarda şəkillər qeyd olunub, onların üzərində bir də danışacağam. Nadirin dövrünə yazımıza gəlirsə Nadir Xanın dövründə. O Şirvan üzərində yuruşa keçəndə Osmanlıların Şirvan, Şamaxılar Osmanlıları müdafiə elmişdi deyə Nadir əsebləşdi. Yəni dedi ki, siz Azərbaycanlı, yəni eyni millətdə Osmanlıni müdafiə eləyirsən. Ona görə də əsebləşdi, həmin cəmaatı köçürdü Ağsuya, Yenişəmaxıya. 1734-cü ildir. Və bundan sonra bir də Nadirin e, siyasətində belə deyək də, Nadirin dövründə əslində o ticarətin zəifləməsinin qarşısına kimlər durursa, onları cəzalandırırdı. Amma Nadirin e, sənətçiləri, tacirləri Xorasana köçürtməsi e, belə deyək də burdakı şəhər həyatına mənfi təsir eləmiş oldu. Yəni bu siyasət bu siyasət Əhsan adirin yaxşı bir siyasəti değildi. Sonrakı dövrlərdə artıq görəcəksiniz ki, sam mirzələr isyanı, 1-ci, 2-ci, 3-cü sam mirzələr isyanı baş verdi. 1-ci sam mirzə isyanı 1243-cü ilin yazında baş verdi və Əslində bu dövrdə səfəvilərdə artıq Cəmahat Nadirdən narazılıq yaranmışdı. Onlar yaxşı bir ə, şah istəyirdilər. 3-cü 1-ci Samərizə də bundan istifadə elədi. Dedi ki, yaxşı şah mən. On, özünü səfəvi xanının nümayəndəsi elan elədi. Dedi ki, sizin narazılığınız nədir? Ağır vergilər. Mən ağır vergiləri ləğv eləyirəm. Yəni bundan sonra isə ə, artıq ağır vergilər ləğv edildi. Bu da hər çərçivəsində əlbəttə ki, Samərizənin nüfuzunu, 1-ci Samərizənin nüfuzunu artırmış oldu. Daha sonra isə görəcəyik 143-cü ildə Üsyanı üç yatırtmaq üçün Nəsrullah Mürzə buraya yürüş eləcək Şamaxıya, burda döyüş baş verəcək Şamaxı yaxınlığında və birinci Sanmirsə burda məğlub olacaq və edam olunacaq. Ümumiyyətlə sonra gələcək artıq ikinci Sanmirsə. İkinci Sanmirsə 1243-cü ilin sonunda o da Şirvanda oldu. Bu hər ikisinin oxşar cəhətidir ki, hər ikisi eyni ildə, 43-cü ildə və eyni ərazidə, Şirvan ərazisində baş vermişdi. 2 birinci Sanmirsə üst yanından Qazıdumlu suru Xayxan özü köməyə gəldi. Amma ikinci Sanmirsə yanında onun qarda Surxayın oğlu köməyə gəldi ikinci Samızdə. Əslində deyir ikinci Samızdə o vaxt Təbrizdə də isyanlara başçılıq elədi amma ona heələ çox fikir verən olmamışdı. Onu buraxmışdılar. Ondan sonra gəldi ə, deməli Surxayxanın oğlu ilə birləşdi və Yeni Şamaxına, yəni Ağsunu ələ keçirdi. Şabranla Dərbət arasında Nadirin qoşunları ilə bu arasında üst döyüş baş verdi və bu döyüşdə də deməli şiddətli vururışmalar baş verdi, amma Nadir bu dövrdə kimlə müharibə aparırdı? Dedi, axı 743-46-cı illərdə Osmanlı ilə müharibə aparırdı. Ona görə Nadir məcbur qaldı Osmanlı ilə müqavilə imzalasan və qayıtdı Azərbaycanə və bu isyanı deməli müqaviləni bağladı, əsas qüvvəsini, yəni göndərdi Azərbaycanə. Və bundan sonra yenə Nəsrüllah Mirzə Abı Ağsu yaxınlığında döyüşdə ikinci Samirzəni məğlub elədi. İkinci Samirzə ə, deməli bundan sonra qaçdı hara? Qaçacaq Ağsu qalasından tərk edib qaçacaq Gürcistan'a. Gürcü çarı da ə, Teymuraz. Götürəcək ə, deməli ikinci Samirzdən təhvil verəcək Nadirə. Nadir də bunun qarşılığında ə, deməli Samirzənin qarşılığında o boyda Araq vilayətini verəcək Teymuraza. Bundan sonra isə başlayacaq daha sonraki dövrlərdə əslində belə deyək 1743-cü ildə hadı çələbi başçılığı ilə də isyan olmuşdu. Onu da qeyd eləyək. Daha sonra digər saməncəyə keçərək 43-cü də deməli isyan başladı. Nə səbəb nə idi? Məlik Nəcəfin qaddarlığı və ağır vergi siyasəti oldu və isyan nəticəsində nə isə nələr baş verdi? Deməli, əslində bu Məlik Nəcəf ilə Hacı Tələbi bir-birinə qarşı belə deyim, mübarizə aparardı. Onun dediyi söz bunun boğazından, bunun dediyi söz onun boğazından bir sözdən keçmirdi. Və bundan sonra isə Hacı Tələbi edam olunacaqdı. Amma Hacı Tələbi atdı hər bir şeyi dedi. Deməli, Məlik Nəcəf haqqında. Və Nadir də de, dedi ki, ola bilməz ki, bu insan yəni ölüm belə qarşısında bu sözləri deyə bilsin. Yəqin ki, düz deyir. Ona görə quraqda onun vəkil vəzifəsini də verdi. Daha sonra Hacı Sələmi də buna istifadə edib Məhənnəcefə bir az sıxışdırdı. Sonra da artıq bunların qaşı durması baş verəndə dedi, "Yox, bu dəfə Nadir məni sağ buraxmayacaq. Həqiqətən də öldürəcək." Ona qarşı Nadir e, deməli şəkini müstəqil xanlıq özünü xan elan elədi və bundan sonra da deməli əşarlarə qarşı mübarizədə yeni bir mərhələ başlamış oldu. Amma ondan sonra e, belə deyək ki, əhalini köçürdüyü Gələsən görəsən qalasına müdafiə olunmaq məqsədi ilə və bundan sonra e, Nadir özü Şəkya yuluşlar elədi. 1744-45-ci illərdə gördü ki, uğursuz olacaq, Şəkiyə od vurdu. Daha sonra ərzaq ehtiyatının tükəndiyini görən Hacı tələbi məzbûr qalacaq 46-cıda təslim olacaq və 46-cı ildə o 1746 Nadirin hakimiyyətini tanıyacaq. 1746 belə getdi, gəlir 1747-ci il. 3-cü Qəzmərzə isyanı digər isyanlardan fərqi həm 147-ci ildə baş verməsi oldu, həm də ki, deməli Təbriz və Ərdəbil arasında olması oldu. Və bu zaman 3-cü Qəzmərzə nə etdi? 3-cü Qəzmərzə dedi ki, Nadirin qoyduğu idarəetmə sistemini mən ləğv edirəm. Öz hətta Təbrizə adla pul belək zərbələttdi və bundan sonra deməli fərmanlar göndərdi xanlara ki, Azərbaycan xanları siz mənim hakimiyyətimi qəbul edin. Amma xanlar da onun heç bir məktubuna cavab vermədilər və bu üçün 3-cü Samızə isyanı isə İravan hakimi İravan hakimi Əmrəslan xan tərəfindən yatırılmış oldu. Deməli bu kimi isyanlar, yəni hakimiyyətin sonuna yaxın isyanların baş verməsi filan hamısı daha sonra isə Nadirin ölümü gəli dövlətinin süqutuna və dövlət də 1747-ci ildə suqut edildi. 1747-ci ildə ə, Nadir Hətta Şərqin son fatihidir belə adlandırılırdı. Hətta Nadirə ə, deməli Moğol o dinsana görşələnəndə axı belə deyək də Moğol dövləti var idi orada imperatorluğu. Kuhinur vermişdi. İndi onların hamısını şəkildə qeyd edəcəm və beləliklə də nə oldu? Artıq Əfşarlar dövləti suqut etdi və sonra, onsuda, aşı aşıldə, Azərbaycan da sona onsuda vahid şəkildə Azərbaycan yəni tam şəkildə belə deyək də 9-11-ci əsrlərdə də vahid şəkildə deyildi. Bir sıra Azərbaycan əsədövlətlər var idi. İndi də xanlıqlar dövrü başlamış olacaq. Nadirin hakimiyyətindən sonra Azərbaycanın həm şimalı, həm də cənubunda bir sıra xanlıqlar yaranmış olacaq. Əfşarlar dövlətinin süqutuna səbəblər nə idi? Əlbəttə ki, o fasiləsiz isyanlar, çünki bülbün bir ardınca isyanlar olurdu. İq ağır iqtisadi vəziyyətin olması, daha sonra sosial ziddiyyətlər və ara müharibələr hamısı deməli dövlətin süqutuna səbəb oldu. Deməli, digər burada qeyd etdiyim o şəkillər, bayaqdan dediyim o şəkillər ki var, onlara gəlin nəzər yetirək. Deməli, şəkillərdən baxın. Deməli, burada nadirin belə deyək ki, insana yürüşü təsvir olunubdur bu şəkildə. Daha sonra burda Ağsu deyirik ki, Ağsuya köçürüb həmin onun qalıqlarında şəhər qalıqları göstərilib. Burda Car Balkan üst yanı zamanı əhalinin sığındığı qaladır. Daha sonra Deməli, daha sonra isə burda iki nələr qeyd olunub? Burda Muğan qurltayıdır. Nadir burda özünü şah elan edir. Bu Nadirin taxtacıdır. Bu isə Kohinurdur, hansı ki, bunu deməli Hindistanda ona Nadirə təqdim edilmişdi. Bu is İranda yerləşən Nadir Şahın abidəsidir ki, İranda yerləşir. Bugünkü mövzumuz da müəllimlər, bu qədər, izlədiyiniz üçün təşəkkürlər.